44 günlük vətən müharibəsində qazanılan şanlı qələbə və qəhrəman ordumuzun zəfər yolunu şagirdlərə daha dərindən aşılamaq üçün paytaxtda 192 nömrəli tam orta məktəbdə zəfər tarixi muzeyi yaradılıb. Azərbaycanın milli qəhrəmanlarını, şanlı qələbəmizlə nəticələnən 44 günlük vətən müharibəsinin igidlərini tanımaq, həm də yeni nəslə tanıtmaq üçün Bakının Sabunçu rayonunda yerləşən 192 nömrəli orta məktəbdə zəfər tarixi muzeyi yaradılıb. İdeya müəllifi həm də muzeyin direktoru olan Təhmasib Məmiyev deyir ki, bir ay müddətində şagirdlərimizin valideynlərinin köməyi ilə toplanan eksponatların hər biri bir tarixdir. Məktəb binasına girərkən ilk cəlb edən məqam isə bu məktəbin məzunları olan şəhidlərin şəkilləri və onların şəxsi əşyalarından ibarət stendlərdir. Onlar bizim məktəbin şagirdləridir və bu şagirdlər də vətən uğrunda, yəni torpağımız uğrunda öz canlarından keçiblər. Biz dəstəyirik ki, bu vətən uğurlarını təkcə məktəbimizdə yox, bütün hər yanda tanıtdıraq. Kiçik hərbi fiqurlar, texnikalar, düşməndən götürülən hərbi texnikanın balaca maketləri ibtidai sinif şagirdlərində zəfər çalan ordu haqqında aydın təsəvvür yaradır. Muzeydə həmçinin şəhid təhsil işçilərinin və müharibə dövründə həlak olan uşaqların fotoları da sərgilənir. Mən məktəbə girəndə Zəfər Tarix Muzeyini görəndə çox xoşuma gəldi. Mən fəxr edirəm ki, vətənimizin belə qəhrəman oğulları var. Mən şəkilləri toplamış, şəhidlərin həyatı ilə yaxından tanış oldum və böyüyəndə onlar kimi cəsur qəhrəman olmaq istəyirəm. Muzeydə Qarabağın tarixini, adət ənənələrini əks etdirən əşyalar da nümayiş etdirilir. Eksponatlar arasında şagirdlərin əl işi olan Şuşa və Xudafərin körpüsünün maketləri də var. Yaxın gələcəkdə planda muzeyin daha da zənginləşdirilməsi nəzərdə tutulur. Nailə Həsənova, Azər Nağıyev, ATV Xəbər.